Yuhuda tut yediğini gören şahsın rüzisinin ve kazancının bol olacağına yozulur. Bundan başka tut yemek de şahsi hayatta hayal kırıklığı olarak ifade edilir. İnsan ele bir şey yaşayacak ki artık sevgiye inanmayacak. Yuhu yozumu alimlerinin fikrince yuhuda tut yediğinizi görmek iş tapacağınıza ve öz işinizi kuracağınıza işaredir. Hayalperestin hamı kimi çalışarak daha çok pul kazanıp iş kurabileceğine işare edir. Başka bir tercümeçinin fikrince yuhuda tut yemek de yuhu görenin birden çok avtomobil, ev ve torpak sahibi olacağına işare edir. Bir sözle yuhuda tut görmek ümumiyetle heyre yozulur. Yuhuda tut yediğinizi görmek hem de bolluk, zenginlik ve bolluk demektir. Yuhuda tut görmek muhtelif menalarda yozulsa da ümumiyetle hayırlı hadiselere değilir. Meselen bir menbeye göre eğer insan subaydırsa ona hayır dua tapacağına yozulur. Yuhu sahibi evlidirse insanı gururlandıran yaxşı övladlar kazanacağı değilir. Yuhu tercümeçilerine göre yuhuda tut görmek hayırlı yuhudur. Yuhuda tut görmek yuhu görenin maddi rahatlık elde edeceğine işaredir. Yuhuda tut görmek bazı ticaret işlerinde uğur kazanacağınıza ve bu sahede yaxşı gelir elde edeceğinize işaredir. Bundan elave bu yuhu bolluk kimi yozulur. Bir sözle yuhu yozumlarının ekseriyetine göre yuhuda tut görmek maddi bakımdan müsbət hayat süreceğinize işaredir. Ancak bu yuhuda tutu necə görmek barədə değişebilir. İndi size yuhuda tut görməyin bütün vəziyyətlərini danışaq. Yuhuda ağ tut görmək xeyirlidir. Yuhuda ağ tut görmək, yuhu görən insanın başqasından yaxşılıq görəcəyinə işarədir. Bundan əlavə, yuxusunda ağ tut meyvəsi görən şəxsin ailəsinə və evinə bolluq və bərəkət gətirəcəyi deyilir. Deyirlər ki, bolluq və bolluq heç vaxt əskik olmaz. Başqa bir şərhə görə yuxuda ağ tut görmək, yuxu görən insanın həyatı boyunca çox yaxşı günlər görəcəyinə, çox yaxşı günlər keçirəcəyinə və maddi baxımdan yüksəliş göstərəcəyinə işarədir. Yuxuda ağ tut görüb onun rəngi biraz sarıya çevrilirsə, bu yuxu yüngül xəstəliyə işarə edir. Kirmani deyirdi ki, ağ və şirin tut yeyən səxavətli və səxavətli insandan xeyir və fayda görür. Caferli Sadiq bildirib ki, qara tut yemək həyat yoldaşı ilə aralarında münaqişə olacağından xəbər verir. Qara tut qızıla, ağ gümüşə işarədir, tutmalı, övladı olan adamdır. Qırmızı tut yeyənin dindar olduğuna, gözəl əqidəyə malik olduğuna, bədənin sağlam olmasına dəlalət edir. Yuxuda kiməsə tut verdiyini görmək. Yuxu görən insan üçün qazancını həyat yoldaşı ilə bölüşəcəyinə işarədir. Onun yardımsever bir insan olduğuna və bir çox insanın qəlbini fəth edəcəyinə işarədir. Çünki paylaşmaq həmişə gözəl və düzgündür. Mənfəət paylaşdıqca çoxalır. Yuxuda qırmızı tut görmək. Yuxuda qırmızı tut görmək ağ tut görmək kimi yaxşı əlamətdir. Yuxu alimlərinə görə yuxuda qırmızı tut görmək sülhə işarədir. Yuxu görən şəxsin dininə bağlı olacağına, dini vəzifə və ibadətlərini yerinə yetirəcəyinə dəlalət edir. Bundan əlavə, yuxuda qırmızı tut görmək, yuxu görənin dərd və problemlərinin sona çatacağına, xəyalpərəstin çətinlik və sıxıntılarının bitəcəyinə işarədir. Yuxuda qurudulmuş tut görmək. Tut yemək bərəkətli və bərəkətli gəlir, yaxşı iman, təqva və fiziki sağlamlıq, tut ağacı malı və övladı olan insanlara, bu ağaca dırmaşmaq imkanlı və əməli salihin lütfünə, tut yarpağı paltar və ya zikir sahibinə işarədir. Yuxuda tut görmək başqalarının gözünün sizə baxmasına işarədir. Ağ tut məlum və gözlənilən talidir. Qara tut sevinç və əyləncədir. Yetişməmiş tut sevgidə məyusluqdur. Yuxu şərhçilərinin dediklərinə görə, əgər bir insan yuxusunda başqa bir şəxsə tut verdiyini görsə, bu yuxu görən insanın qazandığı pulu həyat yoldaşına və dostuna verəcəyinə işarə edir. Yəni yuxuda birinə gilə meyvə vermək yuxu görən insanın çox yardımsever bir insan olduğuna işarə edir və yuxu görənin əlində olanı başqası ilə paylaşmağı sevdiyinə işarə edir. Yuxuda tut yığmaq. Yuxusunda tut yığmaq, yuxu sahibi iş həyatında istədiyi yerə gələcək. İstədiyi kariyeraya sahib olmasına baxmayaraq, yaxşı gəlirdən yorulur. Xüsusən də yuxu görənin rahat və dəbdəbəli bir həyat sürəcəyinə, həyatının böyük bir hissəsində buna nail olacağına işarədir. Yuxuda tut yığdığınızı görmək sağlamlıq, əmin-amanlıq və xoşbəxtliyə işarədir. Xəyalpərəstin sağlam, dinc və uzun ömür sürəcəyinə işarə edir.
Yuxuda tut toplayan adamın səhhətində problem varsa, sağlamlıq probleminin bundan sonra keçəcəyinə, hər hansı sağlamlıq problemi ilə mübarizə aparmağa ehtiyac qalmayacağına yozulur. Həm də yuxu görənin yaxşı xəbərlər alacağına və iş həyatında yaxşı məqamlara çatacağına işarədir.